Azərbaycan 44 günlük savaşta dünyaya bir nümunə olacaq. Azərbaycan xalqı bir qəhrəmanlıq göstərdi. Bəli, 44 gün ərzində Azərbaycan oğulları sözün bütün mənasında bir səlnamə yazdılar. Savaşın bitməsindən 3 il keçməsinə baxmayaraq, Azərbaycanda hələ də veteran statusu ala bilməyən yüzlərlə oğlumuz, gənclərimiz var. 2016-cı ilin aprel döyüşlərində və 2-ci Qarabağ müharibəsində iştirak edən Elnur Fazil oğlu Həşimov 3 ildir ki, veteranlıq statusu ala bilmir və haqqı olan medallarla təltif olunmayıb. Axaraza bu barədə o özü bildirib. 2015-ci ildə Xəzər rayonunda həqiqi hərbi xidmətə çağırılmışam. Tərtərdə baş atıcı və manqa komandiri vəzifəsində olmuşam. 2016-cı ilin aprelində Tərtər Ağdərə istiqamətindəki döyüşlərdə iştirak etmişəm. 2020-ci ildə yenidən Xəzər rayonunun hərbi xidmətə çağırılmışam və 2-ci Qarabağ müharibəsində Tərtər Suqovşan istiqamətində döyüşlərə qatılmışam. Əllərimdə, üzümdə qəlpə yaraları var. Ancaq bunlar 50-lik dərəcəsi alacaq qədər ağır deyil. 50-lik dərəcəsi almaq ilə bağlı heç bir istəyim də yoxdur. Təsəvvür edirsinizmi? Adam ədalətli yanaşma ortaya qoyur. Məndən daha ağır yaralı olan, ancaq hələ də 50-lik dərəcəsi ala bilməyən döyüşçü yoldaşlarım var. İstəyim və tələbim yalnız haqqım olan veteranlıq statusunu eyni zamanda döyüşlərdə iştiraka görə medalları almaqdır. Çünki sona dək cəbhədə olmuşam. Döyüşlərdə iştirakıma dair bütün məlumatlar hərbi biletimdə və aidiyyəti sənədlərdə öz əksini tapıb. Ali Baş Komandan İlham Əliyev deyib ki, zabit və əskərlərə döyüşlərdə iştiraka görə veteranlıq statusu verilməli və onlar müvafiq medallarla təltif olunmalıdırlar. Mənim də istəyim budur, başqa heç bir maddi və s. tələbim yoxdur. Mənə cavab verirlər və Müdafiə Nazirliyindən bu dostumuza, qardaşımıza bir cavab veriblər. Deməli, Elnur Həşimova cavab verilib Müdafiə Nazirliyindən. Mənə cavabda bildirirlər ki, hərbi biletin əsassızdır. Xidmət etdiyim hərbi hissə foruma 5 gətirməliyim. Artıq 3 ilə yaxındır ki, hərbi hissə ilə Müdafiə Nazirliyinin arasında qalmışam. Hərbi hissə lazım olan sənədlərin nazirliyə göndərdiyini, Müdafiə Nazirliyi isə veteranlığın verilməsi üçün hərbi hissədən əmrin göndərilmədiyini deyir. Mənimlə eyni vəziyyətdə olan daha bir neçə döyüş yoldaşım var. Yenə qeyd edirəm, mənim 50-lik dərəcəsi və ya hansısa maddi tələbim yoxdur. Sadəcə veteranlıq, həm də layiq olduğumuz medalları almaq istəyirəm. Aidiyyəti dövlət orqanlarından bizə problemin həllində kömək göstərilməsini xahiş edirəm. Elnur Həşimov adlı Azərbaycan vətəndaşı Xəzər rayon hərbi komissarlığından 2020-ci ildə döyüşlərə dəvət olunub aparılıb. Və adama deyirlər Müdafiə Nazirliyindən ki, hərbi hissədən sənin biletin gəlməyib, əmrin gəlməyib. Gedir hərbi hissəyə, hərbi hissə deyir ki, göndərmişəm Müdafiə Nazirliyinə. 3 ildir Elnur Həşimov qalıb Müdafiə Nazirliyi ilə hərbi hissənin yollarının arasında. Adam şəhid olsaydı nə edəcəkdiniz? Adam ağır yaralansaydı, əlini, qolunu, gözünü itirsəydi nə deyəcəkdiniz? Adamı aparanda hər halda ölümə getdiyini də bilirdi. Siz də bilirdiniz ki, 90% ölümə gedir. Azərbaycanda yüzlərlə veteranlıq ala bilməyən insan var və mənə zəng edirlər o insanlar. Bu insanların başqa tələbi də yoxdur zaten. Sadəcə 3 il keçib savaşdan və o savaşlarda iştirak edən insanların ümumi bir bazasını yaradıb, hərbi hissələrlə işi təşkil edib, sistemləşdirib onlara veteranlıq statusu vermək cəmi 24 saatlıq əziyyətin nəticəsində ortaya çıxa bilər. 24 saat əziyyət çəksəniz, bu işi həll edə bilərsiniz.